Yine orada yaşayırlar, yaşayırlar ama hiçbir şey yoktur. Zengezurun Qafan şəhərinin inzibati ərazisində yerləşən Mahmudlu kəndində yaşayan erməni Sovet dövründə kənd sovetinin sədri olmuş Səməd Qarayevə video görüntü ilə mesaj göndərib. O, Xaza istinadla xəbər verir ki, o, görüntüdə Azərbaycanca danışıb. Bildirib ki, ağacların barı bəhəri də azərbaycanlılarla gedib. Qeyd edək ki, bu kənd 1949-cu ilə kimi Mahmudlu adlansa da 49-cu ildən sonra adı dəyişdirilərək çay kənd edilib. Buna baxmayaraq, yerli sakinlər kəndi elə Mahmudlu olaraq adlandırıblar. 90-cı illərdə isə kəndin adı saxtılaşdırılaraq Getişen edilib. Məlumat üçün bildirək ki, Mahmudlu adı 15-17-ci yüzilliklərdə Anadolu'dan gəlmiş, sonradan Qızılbaşlara qoşulmuş Mahmudlu tayfasının adı ilə bağlıdır. Gedersen salam verersen, bu öl yerəşinə, yine orada yaşayırlar, yaşayırlar. Ama hiçbir şey yoktur. Ağaçların üstünde hiçbir şey yoktur. Sizin de ne yapacağız? Hiç ne yoktur. Ne marşı ya bro? Aslında sen ne yapabik? He? Kuntunna? Doğru. Sen direkt girip bana. Ne? Ne karamayın ki? Aykale de dom. Samet. Garayev. Garayev Samet. Dom Garayev. Dom Garayev. Это дом Гараева. А это дом Хилтона.